Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Aşot Paşinyanın maşından tullanaraq onları izləyən avtomobil tərəfindən vurulması anının video görüntüləri ortaya çıxıb. Konkret Az xəbər verir ki, bu barədə görüntüləri erməni mediasında yayılıb. Xəbər verdiyimiz kimi, 44 günlük müharibə zamanı məhv edilən erməni hərbçilərinin valideynlərindən ibarət oğulların çağırışı təşəbbüsü bu gün saat 15:00 0.0 radələrində onlar Ermənistanın baş nazirinin oğlu Aşot Paşinyanı qaçırmağa cəhd edib. Bu barədə Paşinyan ailəsinə məxsus Aykakan Camanakq qəzeti məlumat yayıb. Oğulların çağırışının rəhbəri Qariq Qaliyan deyib ki, Aşotu qaçırmamışıq, söhbətə çağırmışıq. Mən Aşot Paşinyanı görməmişəm. Görsəm onun boynumu qırardım, o deyib. Daha sonra faktla bağlı cinayət işi açılıb və Qaliyan sözlərini təkzib edib. Düzünü desəm oğurluq olmayıb. Bu gün bizim inzibati məhkəmədə 21 sentyabr hadisələri ilə bağlı məhkəmə prosesi var idi. Biz onu orada gördük. Söhbət oldu, analar onu danışmağa çağırdılar. Sonra məhkəmədən çıxanda həm şeyə rəbura gedirdik. Analardan biri dedi ki, maşına min ora gedək və o da mindi. Mən maşında değildim, heç barmağımı da ona vurmamışam. O özünün niyə maşından atdı, başa düşmədim, qaliyan bildirib. Hazırda Baş nazir Nikol Paşinyanın oğlu Arşad Paşinyanı oğurlamağa cəhd edə şübhəli bilinənlər saxlanılıb. Onları Şenqavit polis bölməsinə aparıblar. Məlumata görə onların barəsində vəkilsiz istintaq aparılır. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.